2024-cü il aprelin 19-da Azərbaycan Respublikası və Ermənistan Respublikası arasında sərhəddə Azərbaycan Respublikası Baş Nazirinin müavini Şahin Mustafayevin və Ermənistan Respublikası Baş Nazirinin müavini Miguel Grigoryanın sədrliyi ilə Azərbaycan Respublikası ilə Ermənistan Respublikası arasında dövlət sərhədinin delimitasiyası üzrə dövlət komissiyası və Ermənistan Respublikası ilə Azərbaycan Respublikası arasında dövlət sərhədinin delimitasiyası və sərhəd təhlükəsizliyi məsələləri üzrə komissiyasının 8-ci görüşü keçirilib. Görüş zamanı komissiyalar aşağıdakılar barədə razılığa gəliblər. Delimitasiya prosesinin ilkin mərhələsində tərəflər sərhəd xəttinin ayrı-ayrı hissələrinin Sovet İttifaqı çərçivəsində onun süqutu dövrünə mövcud olduğu hüquqi cəhətdən əsaslandırılmış respublikalar arası sərhədə uyğun olaraq Baganis, Baganız Ayrım, Voskepar, Aşağı Əskipara, Kirans, Xeyrimli, Berkaber, Qızıl Hacılı yaşayış məntəqələri arasında bilavasitə keçməsini razılaşdırıblar.